Neşək Azər vəzifədədir, söz mənimdir. 1941-ci il təvəllüdlü Gədəbəy rayon sakini Məlahət Bağırova 60 ildir ki, bu evdə həyat yoldaşı ilə birgə yaşayır. Başqa evləri və ya əminəkçiləri yoxdur. 1991-ci ildə övladı Məzahir Bağırov evləndikdən sonra ailəsi ilə birgə ata evində yaşayıb. Lakin 2010-cu ildə vəfat edib, elə hər şey də bundan sonra başlayıb. Mən çağırdım, dedim, qız, Bakıda eviniz var, oğlum Alif da var. Hələ ona da biz kömək eləmişdik. O torpağda mən sağa verirəm, get sən orada ol. Bizdən aralan, biz yola getmərik. Dedi, nə deyirsən, mənim gözüm üstə. Ver torpağı. Torpağı qıza dedim, qızım getdi torpağı. Onun qardaşı Azər var, İbrahimov, indi onu da deyəcəm. Azərlə getdi, notariusla torpağı. 2018-ci ildə təmənnasız bağışladıq buna. Kağızımız da var bağışlanma. Elə ki, torpağı alandan sonra bu daha da kükrədi. Dedi, hara gedirəm, öləsiz mən heç ara getmərəm. O gündən bugünə münaqişələr başlayıb, artıb, bizi yola vermir, təhqir eləyir. Məzahir Bağırovun Bakı şəhərində üç otaqlı mənzili var. Gəlinləri onlara qarşı hörməsizlik etdikdən sonra razılığa gəlinir ki, qızının adını olan torpa sahəsini notarial qaydada ona versinlər. Qarşılığında isə gəlin evdən çıxır. Gəlin torpağı alır və evdən çıxmır. Gədəbəy rayon məhkəməsi gəlin Səminə İbrahimovun evdən çıxmasına və ona 7000 manat kompensasiya ödənilməsinə qərar verir. Məlahət xanımın yoldaşı Ziyəddin Bağırov həmin məbləği ödədikdən sonra məhkəmə icraçıları qrupu Səminə İbrahimovanın əşyalarını evdən çıxarır. Lakin bir müddət sonra Gəncə Apellyasiya Məhkəməsi məbləğin az olmasını səbəb göstərməklə Gədəbəy rayon məhkəməsinin qərarını ləğv edir. Bir il getdi, 18-ci ildən sonra getdi bir il. Qızları Rusiyyətdədir, ərdə. İki qızı var. Rusiyyətdə ərdədir, oğlu ölüb, bu təhcədir burada, subaydı. Təhcə oturub. Bir il getdi, Rusiyyətdə qaldı. Dekabrın 22-sində Rusiyyətdən gəldi, biz bunu vermişdik məhkəməyə. Bu arada məhkəmə ona 7000 kompensasiya kəsdi. Evin əşyalarını çıxartdılar navesə. Evi boşaltdılar, verdilər bizə. Ən əsası odur ki, qadağanım, qanun varsa, bunlar apellyasiya məhkəməsinin qeyri-qanunundan sonra evimizə basqın elədilər. Güya onun vəkili idi, əri idi, bir də yanında bir adam. Bax, bu kişini gördüyümü itələdilər, aynaları, qapıları part açdılar. Hər yeri, veşləri, bax, balışları aynadan başıma, həmən o vəkillə əri, bax, belə çırpa-çırpa. Ay oğlum, niyə belirsən, sən ki, belə lazımdır. Belə polis çağırdıq. Polisdə bunun qardaşı olduğu sahə müvəkkilidir, o gəldi. İki dənə də yanda polis gəldi, dedi, bibi təbrik eləyirəm, axır ki, şeylərini yığdım. Dedim, abala, nə yığmaq? Özümü öldürərəm, onu qoymaram. Dedi, gündə səni kimi 100 nəfər ölür. Öldür. Polislər də götdü də getdi. Bizə polis bir kömək eləmədi. Məlahət xanım deyir ki, Gədəbəy rayon polis şöbəsi onun şikayətlərinə baxmır. Həmin əraziyə baxan sahə müvəkkili isə onun qardaşı oğludur. Eyni zamanda Məlahət xanım deyir ki, bu işlərdə Zəminə İbrahimovaya havadarlıq edən Ədliyyə Nazirliyinin bir saylı məntəqə tipli cəza çəkmə müəssisəsinin rəisi Azər İbrahimovdur. Azər İbrahimov Zəminə İbrahimovanın qardaşıdır. Amma polisdən bir şikayət edirəm ki, ay polis, mənim danam itməyib ki, sən həftələrlə macavət verməyəsən. Biz hər gün davadayıq. Tələbimiz odur ki, məhkəmə baxana qədər polis ya yerli məhkəmə bunu başa salsın ki, bizi təhqir eləməsin, söyməsin. Bu mənim üç otağımı yiyələnib, əl damını yiyələnib, navesi hər yeri, mənə icazə yoxdur ki, aparam bir şeyi, baxanım yoxdur, bax vəziyyətimi görürsən. Baxıcılara deyirik, deyir bir otaq ver, gəlim qalıb, sana da baxım. Mən də bax, o otaq məndə idi burdan. O otağı da əlimdən aldı. Bizim bax, olacağımız yer budur. Orada yatırıq, burada bir o belə. O gələn adam harda qalsın, bana baxsın. Bana kim baxmalıdır? Bu qızın qardaşı Xaçmazda bir saylı
nə yetimə məntəqəsinin müdürüdür. Mən ona zəng elədim. Dedi, Bazər, bacığa denən ki, otağın birini versin bana, mən orada adam qoyum, o adamma həmən Azərin ağzından çıxan söz nə oldu? Azər bana dedi ki, bə onun kürəkənləri gələndə harada qalsın? Buna deyəndə, bu deyir ki, belə öləsəni, qardaş oldu polisin sahə müvəkkilidir burada. Bübüsü oğlu, o da sahə müvəkkilidir Gədəbəydə. Onun hamısına deyirik. Üstəli, bu deyir ki, belə öləsiz, neçə ki Azər vəzifədədir, söz mənimdir. Mən deyəndir, mənim qardaşım məni turlayacaq. Məsələ ilə bağlı video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.